Salam dostlar, xoş gördük sizi. Bugündən etibarən sosial işə giriş kursunu mən Cavid Momoğlu sizə təqdim edəcəm. Bizim Uğur Akademiyasının YouTube səhifəsində siz bu dərsləri ilə tanış ola biləcəksiniz, dərsləri dinləyə biləcəksiniz. Əvvəl onu qeyd edək ki, bizim Uğur Akademiyasının auditoriyasının təlim ehtiyaclarını öyrənərkən bir sıra iştirakçılar bizdən sosial iş sahəsində kurs və təlimlərin keçirilməsini istəmişlər və biz də bu istəkləri nəzərə alaraq qərara gəldik ki, onlayn formada bu dərsləri sizə təqdim edək. Əgər siz hal-hazırda bu dərsə baxırsınızsa, deməli sizsə ya sosial iş tələbəsiniz, ya sosial işi bitiribsiniz və bu sahədə işləyirsiniz, və yaxud sosial iş məzun olmaq istəyirsiniz və yaxud da sadəcə sosial işə marağınız var. Hər bir kəsin, sosial işlə bağlı hər bir kəsi biz hədəfləmişik. Kim ki, sosial iş barəsində məlumat əldə etmək istəyir, bu videolardan, bu dərslərdən faydalana bilər. Mən 2010-cu ildən 2015-ci ilə qədər Azərbaycan universitetlərində, özəl və dövlət universitetlərində sosial işi tədris etmişəm və çalışacağam ki, bu onlayn dərslər vasitəsilə də sizə ətraflı şəkildə sosial işə haqqında məlumat verim. Bu günləri biz sizinlə ilk dərsimiz sosial işin nəzəriyyəsinin yaranması barəsindədir. Bildiyiniz kimi sosial iş yeni bir elm sahəsidir, müasir elm sahəsidir və hələ burada hər şey hələ hindi yaranmaqdadır və ona görə də sosial işçilər, sosial işlə məşğul olan şəxslər özlərinə ilk növbədə bu sualı verirlər ki, onlar bu işlə məşğul olarkən nə edəcəklərini hardan bilsinlər. Bu suallar artıq nəzəriyyə barədə axtarış aparmağa ehtiyac yarandığını ortalığa qoyur. Çünki hər bir praktikanın arxasında güclü nəzəriyyə durmalıdır. Hər bir praktika hansısa müəyyən prosedurlara əsaslanmalıdır. Və bunu nəzərə alaraq bu günləri sosial iş nəzəriyyəçilərinin praktikatlarından ilk növbədə araşdırdığı mövzulardan biri budur ki, biz sosial işi ofisdə kompüter arxasında görməliyik, yoxsa bu iş sahədə təcrübə əsasında gəlməlidir. Yəni, hal-hazırda bütün dünyanın böhranlı əhali təbəqəsi, hansı ki, sosial işçilərə ehtiyaclıdırlar, ümidləri var bu sosial işçilərə. Yəni, nəzərə alsaq ki, sosial iş yeni elm sahəsidir. Düzdür, ilk olaraq sosial iş kəlməsi 1902-ci ildə elmə İngiltərəli alim tərəfindən daxil olsa da, amma sosial iş praktiki formada, yəni konkret insan rifahını təmin edəcək formada özünü 1960-70-ci illərdən göstərməyə başlamışdı və artıq bu onu göstərir ki, bu elm yeni elmdir və artıq dünyanın hər yerində sosial işlərə ehtiyac var. Əgər əvvəllər böhranlı əhali qrupu, biz onları klient, müştəri, faydalanan kimi qeyd edirik, Azərbaycan realında biz onlara daha çox faydalanan, yəni benefisiar deyə müraciət edilir, amma ümumilikdə bunlar klientlərdir. Klientlərin ümidləri sosial işlərədir. Çünki əvvəllər onlar, məsələn, vəkillərə müraciət edib, yalnız hüquqi problemlərinin həllində nail olurdularsa, psixoloqlara müraciət edib, yalnız psixoloji problemlərin həllinə nail olurdularsa, indi sosial işçiyə müraciət etməklə öz böhranlı vəziyyətlərindən çıxmaq üçün hər tərəfli yanaşma görürlər özlərinə qarşı. Ona görə də biz bu dəqiqə bu mövzunu danışarkən dünyanın müxtəlif ölkələrində, Amerikada, Avropada klientlər sosial işçilərə tərəf, sosial işçilər isə klientlərə tərəf hərəkətdədirlər. Yəni, bu proses başlayıb və davam edir. Odur ki, biz artıq bu prosesin nəzəriyyəvi tərəfini öyrənməliyik. Sosial iş praktikada, yoxsa sosial iş ofisdə, 4 divar arxasında öyrənilir. Yəni, biz burada təbii ki, nə ofis 4 divarı inkar edə bilərik, nə də praktikanın rolunu azalda bilərik. Nəzəriyyə və praktika sosial işi ümumilikdə hər iki tərəfidir ki, biz daha çox bunu üçü bir yerdə olanda, yəni klient, sosial işçi və bunların birlikdə olduğu hansısa bir agentlik, yəni məsələn Azərbaycan realında hansısa bir QHT və yaxud dövlət idarəsi. Bunlar hamısı, bütün bu prosesə biz sosial iş adı qoyuruq və ümumiyyətlə bu mühiti də biz sosial iş mühiti adlandırırıq. Yəni bu sosial işi formalaşdıran mühit bu mühitdir. Yəni buna görə də biz öyrənməliyik ki, ilk növbədə sosial iş hansı siyasi və ictimai proseslərdən keçərək nəzəriyyə kimi formalaşmağa başlamışdı. Yəni, bu ilk növbədə bugün sosial işçi nəzəriyyəçilərinin ortalığa qoyduğu suallardan biridir. Və biz baxsaq praktiki nəzəriyyələrə, ilk əvvəl biz qeyd etməliyik ki, biz praktiki olaraq fikirləşirik ki, sosial iş qiymətləndirmədən başlayıb, müdaxilə ilə davam edən və sonunda bitən bir prosesdir. Ancaq praktikada da olsa belə bu suallar həmişə sosial işçiləri düşündürür. Yəni, nəyi əsas etibarilə qiymətləndirməliyik? Yəni,
Deyək, müştəri ilə biz görüşürük. Axı müştərilər fərqlidir, fərdidir, yanaşmalar müxtəlifdir. Nəyə qiymətləndirməliyik? Nəyə müdaxilə etməliyik? Harda proses bitməlidir? Bəli, biz razılaşırıq ki, sosial iş ümumilikdə hər hansısa bir sosial işçi müştəri ilə rastlaşanda proses qiymətləndirmədən başlayır, düzdür. Daha sonra müdaxilə, intervensiya baş verir, bu da düzdür və sonunda bitən bir prosesdir. Yəni sosial iş ömrü boyu bir insanla, bir əhali qrupu ilə, bir həssas əhali qrupu ilə ömrü boyu davam eləməyəcək, bitən bir proses. Amma necə bitirmək, harda bitirmək, nə zaman anlamaq ki, qarşıya qoyulanlar hədəfənə çatıb. Yəni bunu et, bundan sonra bunu et deyən praktiki qaydalar toplusunun yəni olmalıdır. Bu da təbii ki, bizə nəzəriyyə vasitəsilə gəlir. Bir növ nəzəriyyə bizə niyə və necə qərar verməyi və alternativlər arasında necə seçməyi öyrədir. Bir növ sosial iş və təcrübə nəzəriyyələri sosial işlərin nə işlə məşğul olduqlarını anlatmaq istəyirlər. Yəni bu müxtəlif nəzəriyyələr hal-hazırda bunu fikirləşirlər ki, yəni nəticə etibarilə bizim nəzəriyyə bu suallara cavab verməlidir ki, sosial iş nədir? Sosial işi necə görək? Klientin dünyası nədir? Təbii ki, Amerikanın öz bu sualların cavabları tamam başqa cür ola bilər. Avropa reallığı başqa cür ola bilər. Azərbaycan reallığında isə biz fikirləşməliyik. Bu günləri bizim Azərbaycan reallığında sosial iş nədir? Sosial işi necə görməliyik? Klientin dünyası nədən ibarətdir? Bunların hər biri ayrıca esse mövzusudur ki, hər kəs istəsə bu mövzuda öz fikirlərini, yəni düşüncələrini yazmaq və bizlə paylaşa bilər. Slaydların sonunda mən öz e-mail adresimi də sizinlə paylaşacağam. Bu, təbii ki, müxtəlif sosial işin təşkili ilə bağlı müxtəlif baxışlar var. Əgər bugün təbii ki, biz nəzəriyyədən danışırıq, ona görə sosial işlə bağlı detallara çox getmirik və nəzəriyyənin yaranmasında bir müəyyən baxışlar var və bu baxışların bir çoxu sosiologiyadan qaynaqlanır. Yəni, düzdür ki, sosial iş sosiologiyadan fərqli bir elm sahəsidir, amma sosiologiya deməli, sahəsini araşdıran alimlərin sosial rifah, sosial siyasət anlayışlarına çox böyük töhfələri olub. Ona görə də biz sosial təşkil deyəndə, yəni sosial rifahın, sosial siyasətin təşkili deyəndə ilk növbədə gedirik sosioloqların bu barədə olan ideyalarına. Yəni ki, sosial rifahın necə həyata keçirilməsi barədə tarixən 3 siyasi görüş, baxış formalaşır. Bunlardan biri refleksiv terapevtik yanaşmadır. Yəni bu o deməkdir ki, burada sosial işçi insanların, qrupların və icmaların ən yaxşı halda rifahını təmin etmək üçün onların inkişafına çalışır və bu istiqamətdə addımlar atır. Yəni sosial işçi başqaları ilə olan münasibətləri, başqaları ilə davamlı olaraq başqaları üzərində terapevtik münasibətləri əsasında onun davranışı dəyişir və o başqaları da digərlərinin davranışına təsir edir. Yəni refleksiv terapevtik yanaşma. Digər ikinci bir yanaşma bizdə sosial kollektivist yanaşmadır. Burada sosial işçi çalışır ki, təzyiq altında və çətin vəziyyətdə olan insanlara deməli inkişafında dəstək olsun, yolları yüksəksin. Xüsusilə də o dövrə təsadüf edir ki, kapitalist cəmiyyətdə resursların əksəriyyəti elitanın əlindədir və daha çox güc əlində cəmləşib bütün resurslar və yalnız az resurslar yerdə qalan insanların çətin yaşamağına səbəb olur və belə bir vəziyyətdə sosial işçilər sosial dəyişikliklər etməklə cəmiyyətdə diqqətdən kənarda qalmış insanlara imkan yaratmış olurlar. Yəni nəticə etibarilə sosial rifahlarını təmin edirlər. Üçüncü yanaşma fərdi reformist yanaşmadır. Burada sosial işi görən insanlar, sosial işə ehtiyacı olan insanlar üçün xidmətləri yaratmaqla deməli nəticə etibarilə klientin deməli sosial rifahını inkişaf elətdirməyinə səbəb olurlar. Yəni bu baxışların bir-birilə oxşarlıqları var. Yəni məsələn refleksiv terapevtik və sosial kollektivist baxışlar daha çox dəyişiklik və inkişafa diqqət ayırır. Məsələn və ümumilikdə götürsək hər üç deməli baxış, yəni praktikanın ən əsas hədəfi sosial rifahdır. Bu yanaşmaların hər birində deməli fikir versək, məsələn refleksiv terapevtik baxışda psixodinamik, humanist, eksistensialist, konstruktiv yanaşma ortalığa qoyulub. Yəni bunlar hər biri bu yeni modellər veriblər bizə. Bugün bizim müasir sosial iş elmi və nəzəriyyəsinin istifadə elədiyi yanaşmalardır. Humanizm, eksistensializm, konstruktiv yanaşma, psixodinamik yanaşma bunlar sosial işin modelləridir. Və yaxud da sosial kollektivist yanaşmada ayrıca kognitiv, tapşırığa yönəlmiş task-centered work, gücləndirmə, yəni güclü tərəflərə əsaslanma nəzəriyyəsi
feminist yanaşma və s. bunlar hamısı buradan gələn modellərdir ki, biz bugün müasir sosial iş nəzəriyyəsi bunun əsasında formalaşıb. Təbii ki, bu modellərin hər biri barəsində gələcək dərslərdə biz ətraflı sizinlə danışacağıq. Və burada sosial iş nəzəriyyələrinin ortalığa qoyduğu suallardan biri də budur ki, sosial iş modernistdir ya postmodernistdir. Çünki bəziləri hesab edirlər ki, sosial iş, yəni əslində qarşıya qoyduğu prinsiplərə nail ola bilməz. Məsələn, postmodernistlər düşünürlər ki, dünyada ədalət, sosial ədalət mümkün deyil, praktik olaraq, real olaraq mümkün deyil. Çünki texnologiya insan ehtiyaclarını çox qabaqlayıb, yəni insan ehtiyac olmadığı səviyyədə belə texnologiyaya pul xərcləyirsə və bu ümumiyyətlə o sahənin real insan tələbatlarını üstələyirsə, o zaman sosial ədalətə nail olmaq mümkün deyil. Amma sosial iş, yəni sırf modernizm modelinə uyğun olaraq, yəni modernizmin məhsulu olaraq götürülür. Ona görə ki, burada əsas məsələ ağıl, yəni kognitiv yanaşmadır. Yəni modernist yanaşmada elə bir deməli problem yoxdur ki, onun həll variantı olmasın. Yəni sosial iş modernistdir. Bu Paine öz sosial iş nəzəriyyəsi kitabında qeyd edilir ki, sosial iş modernistdir çünki o hər şeyə rasionalist yanaşır və o ideyaya əsaslanıb ki, biz cəmiyyətdə olan sosial problemləri başa düşə və həll edə bilərik. Bu sosial iş nəzəriyyəsinə qısa baxışdır. Təbii ki, biz növbəti dərslərimizdə sosial işə giriş edəcəyik və artıq ayrı-ayrı modellər, yanaşmalar, nəzəriyyələr barəsində daha geniş məlumat verəcəyik. Bugünkü dərsimiz bu qədər və təbii ki, siz mənə Facebookda, LinkedIn'də, Facebookda Cavid İmamoğlu, LinkedIn'də Cavid Şahmaliyev yazmaqla, mənə dostluğunuza əməlməklə öz fikirlərinizi, rəylərinizi, tənqidlərinizi, düşüncələrinizi paylaşa bilərsiniz. Həmçinin Cavid İmamoğlu @gmail.com ünvanına e-mail göndərməklə dərsə münasibətinizi və gələcək mövzularla bağlı fikirlərinizi də bildirə bilərsiniz. Təbii ki, telefon nömrəm də açıqdır. Hər kəs istəsə zəng edib fikirlərini bölüşə bilər. Belə, bugünlük bu qədər. Bizim Uğur Akademiyasının YouTube səhifəsini izləməyi unutmayın və kanala abunə olmaqla növbəti dərslər barəsində ətraflı məlumat ala bilərsiniz. Çox sağ olun, hər birinizə minnətdaram diqqətinizə görə.